Bol tərəvəzli toyuqlu bulqur plovun hazırlanması. 2 ədəd soğanı xırda ölçdə mən doğradım, amma siz istəsiz soğanı və digər tərəvəzləri zövqə görə uzun sovda doğraya bilərsiniz. Amma biz belə xoşlayırıq deyə mən bu formada doğrayıram. Soğanı xırda doğrayıb bol yağda tam qızartmıram. Artıq biraz qızarmaya başlayanda toyuğun sinətini orta boy kvadrat formada doğramışam və toyuğun sinətini onun üzərinə əlavə edirəm. Toyğun sinətində bir iki dəfə qarışdırıram, tam bişirmirəm. Bir içdəbə qarışdırdıqdan sonra 2 ədəd qırmızı bibər, 1 ədəd sarı bibər və 2 ədəd balaca ölçüdə kökü su içdən keçirirəm. Bibərləri isə xırdaxırda -xırda doğrayıram. Siz istəsəz uzunsov da doğraya bilərsiniz. Yeməyin üzərinə əlavə edirəm. Bunları yeməyin üzərinə əlavə etdikdən sonra ədviyalar istifadə edirəm. Siz zövqə görə ədviyaları sayın artırıb azalda bilərsiniz. Mən yeməyə də nanə, sumaq, duz, istiot və sarçökdən istifadə elədim. Bunları əlavə etdikdən sonra onların da üzərinə bir çay qaşığı tomat əlavə elədim və iki dəstə şüyüdü də xırda-xırda doğrayı pəymənin üzərinə əlavə elədim. Yeməyi hazırlamamışdan əvvəl 1 stəkan bulquru yaxşı yuyub islaha qoymuşdum. Sonra şüyüd əlavə etdikdən sonra isə bulqurun soyunu süzüb yenidən yuyuram və yenə də süzüb yeməyin üzərinə əlavə edirəm. Bir stacaqan bulqur mənim bu yeməyimə tamamilə bəs eləyir. 4 nəfərə yemək tam çatacaq və nuş edə bilərlər 4 nəfər bu yeməyi. Bulquru əlavə edirəm, onun da üzərinə su əlavə edirəm. Su qaynar su da əlavə eləyə bilərsiniz, ilıq xaldıq su əlavə eləyə bilərsiniz, fərqi yoxdur. Sonun üzərinə bir az çıxmalıdır və yəməyin qapağını tam şəkildə örtürük. Ara bir suyu çəkilənə kimi gəlib qarışdırmaq lazımdır ki, hər tərəfi bərabər şəkildə bişsin və yemək suyu çəkiləndən sonra tavaya yapışmasın. Artıq gördünüz ki, suyu çəkildi, deməli yeməyiniz hazırdır. Yeməyi təqdim edə bilərsiniz. İstə şorabalarla da yeyə bilərsiniz və yox da ki digər salatlardan da yeyə bilərsiniz. Yemək ağır yemək deyil, yüngül yeməkdir, həm də doyumlu yeməkdir. Düşünürəm ki, tərəvəzlər olduğu üçün həm də vitaminli, bol vitaminli yemək olacaq və kim yeyəcəsə və kim hazırlayacaqsa öncədən nuş olsun.